ki, yəni nə qədər bizi təhqir edirlərsə, o qədər də ürəyində sevirlər bizi. İnanın ki, yəni nə qədər bizi təhqir edirlər, o qədər sevirlərmi? Əlbəttə, mən təhqirlə sevmək mi olar? Bəli, bəli. Yəni bu normal bir şeydir və olduğu kimi sevməyin məni, başınıza amma inanın ki, bu günə qədər, yəni maşallah, maşallah, mən öz Instagram səhifəmdə bir dənə də nə təhqir, nə tənqid mən eşitməmişəm. Bəlkə də yəni sosial şəbəkələrdə kimsə nəsə deyə bilər. Əvvəllər dərd çəkirdim İsa, dərd çəkirdim, ağlayırdım, depressiyaya düşürdüm əvvəllər, gənc vaxtımda. İndi ümumiyyətlə hər kəsi olduğu kimi qəbul edirəm və fikirləşirəm ki, insanlar fərqlidir. Əgər mən bu cür insanlara fikir versəm, onda mən bu sənətə stop qoymalıyam və ayrı bir sənətlə məşğul olmalıyam. Mən bilirəm hara gəlmişəm və hər kəsi mən olduğu kimi qəbul edirəm. Normalı da, adekvat insanı da, dəlintisi də, yəni manyakı da, yəni hər şeyi mən normal qəbul etməliyəm. Əslində açıqlama bir qədər qəribədir. Bizi nə qədər təhqir edirlərsə, o qədər sevirlər. Onsuz da təhqir edir. Onsuz da bir show biznes insanları nə qədər sən mükəmməl olsa, nə qədər sən opera və kostyum bütün günü bağlı çıx efirə, yenə də sosial şəbəkələrdə bir 10 insan mütləq hansı bir pis söz yaza bilər. Gülnar xanım, razısınızmı? Təhqir edirlərsə demək sevirlər. Mən müəyyən qədər razıyam. Yığışdırın, Aygünün yığışdırın. Çox oldu Aygün. Bilirsiniz, əgər mən bir insanı bəyənmirəmsə, vacib deyil bu insan ifaçı olsun. Aktyor da ola bilər, başqa bir dülgər də ola bilər, başqa bir peşə sahibi. Mən onu əgər görürəm və bəyənmirəmsə, mən dərhal çıxıram o profildən. Əgər sən yazırsansa, əgər yazırsansa, demək səni nəsə narahat edir. Onda sən ürəyində mən varam. Simpatiya var amma. Bəlkə də hansısa bir geyimdə mən qıcıq verə bilərəm insanlara. Amma səsi çox xoşuma gəlir, amma geyimi pisdir, ya da tərsinə. Tamamilə doğrudur. Hansısa bir o sevgi hissi var, ona görə yazırlar. Ona görə hər birimizə mən, ümumiyyətlə mənə yazan yoxdur, amma yenə də yazanlara da hər birimizə can sağlığı arzu edirəm. Həmişə var olun, çünki biz sizdən qidalanırıq. Həqiqətən var insanlar bu təhqirdən yenə də nəsə iş görmək istəyirlər. Var insanlar, manyak müğənnilər də var. Yəni xoşlayırlar ki, onları söysünlər, geçsinlər, tez mahnı yazdırsınlar. Təhqir olunmağı sevən müğənnilər mi var? Əlbəttə, İsa, siz belə... Sən də bilirsən. Yəni belə bir danış... Mən də mi bilirəm? İsa, siz qocaman bir insansınız, siz nələr görmürsünüz bu həyatda, siz nədən danışırsınız? Kimdir bunlar, tanıyırıq mı yəni belə? Ümumiyyətlə, Show News bir brand bir saytdır. Yox, onu qoyuram kənara. Yox, kənara qoymayın. Çünki siz nələr görmürsünüz, biz görməmişik. Ona görə yəni biz təəccüblənməliyik İsa. Yox, əslində bu açıqlama mənim üçün qəribədir ki, mən bilirəm, tanıdığım məşhurların hər biri tərifi sevir, xoş sözü sevir, gözəl sözləri sevir. Amma təhqiri sevən məşhur... Var, onlar da manyaklaşmış bir insanlardır. Onlar xoşlayırlar ki, onları təhqir eləsinlər ki, yenə də nəsə etsinlər. Stimul mu gəlir, motivasiya mı alırlar təhqir, tamaşaçı təhqirindən? Düz deyirsiniz. Allah